İranın nüvə proqramı uğurla inkişaf edir və bu yaxın gələcəkdə bir reallığa çevriləcək. Onu yoldan çıxarmağın yeganə yolu isə böyük bir müharibədir. News Armenia'nın məlumatına görə bu fikirlər Erməni politoloq Stepan Daniilyanın Facebook səhifəsində regional hadisələrə istinadən yazdığı statusda yer alıb. Politoloq soruşur, bəs İrana qarşı kim müharibə aparacaq? Bu sualın cavabı məlumdur. Türkiyə və Azərbaycan. Məhz bu kontekstdə Türkiyə-Azərbaycan hərbi ittifaqına, həmçinin Azərbaycanın davam edən hərbi silah sursatı alqı-satqısına və təlimlərinə nəzər salmaq kifayətdir. London, Ankara, Bakı, Təl Əviv oxunun İrana qarşı olması aydındır. Təbii ki, yerli Azərbaycanlılar və Xuzistan ərəbləri İrana qarşı istifadə ediləcək. İran isə öz növbəsində İraqla müharibədə olduğu kimi Türkiyə kürdlərini aktivləşdirməyə çalışacaq. Bəs bu mübarizədə kimlər İranın müttəfiqi olacaq? Pakistanla bağlı suallar var. Çinlə münasibətlər nəzərə alınsa, Çin və Rusiyanın İrana birbaşa dəstək verməsi ehtimalı azdır. Amma dolayısıyla yəqin ki, onlar İranı dəstəkləyəcəklər. Bəs Türkiyə Azərbaycana qoşunlarını və hərbi yüklərini hansı yolla nəql edəcək? Məhz bu kontekstdə Mehri yolunun Azərbaycan üçün əhəmiyyəti nəzərə alınmalıdır. Aydındır ki, belə bir ssenarinin ehtimalı çox yüksəkdir, lakin bunun nə vaxt reallaşacağını proqnozlaşdırmaq çətindir. İranın nüvə proqramının tempinin hadisələrin inkişafını sürətləndirdiyi görünür. Bəs bu zaman biz nə etməliyik? Hansı ki, bu artıq hökumətə ünvanlanmalı olan bir sualdır. Nazirlər Kabinetinin öhdəliklərinə müxtəlif ssenarilər üçün fəaliyyət proqramları qurmaq və müvafiq siyasəti davam etdirmək lazımdır. Bizim əsas vəzifəmiz isə bu mümkün müharibədən uzaq durmaqdır. Sonda öz tərəfimizdən bir məqamı da qeyd edək ki, erməni politoloqun Zəngəzur dəhlizi ifadəsini yox, Meğri yolu ifadəsini işlətməsi İstər-istəməz diqqəti cəlb edir, bu da təsadüfü deyil. Axı, erməni təxribatının alovlu müdafiəçisi Fransanın Ermənistandakı səfiri Jonathan Lafotun da ümumiyyətlə dəhliz sözündən xoşu gəlmir. O da ola ki, Zəngəzur dəhlizi.